Salam, hoş gördük sizleri, əziz oxucular. Mən Ucar Rön, mərkəzləşdirilmiş kitabxana sistemi, 32 saylı, Mənikbalı Kəz kitabxanasının kitabxanası, Ağakçı Vasu. Yazıcı, şair, nasir, tərcüməçi, 1980-cı ildə Azərbaycan Yazıcılar Birliyinin üzvü Seyran Səxavət. 1946-cı il, Martın 23-də Füzuli rayonunun Yağlıbəd kəndində anadan olmuşdur. Həmin kətdə orta məktəbi bitirdikdən sonra Natavan adına Füzuli şəhər məktəbində direktorun köməkçisi vəzifəsini işləmişdir. Sonra Azərbaycan Dövlət İnstitutunun Şərqşünaslıq Fakültəsində təhsil almışdır. Sovet ordusu sıralarında əskəri xidmət zamanı SSR Müdafiə Nazirliyində tərcüməçi olmuşdur. Ədəbiyyat və İncəsənət qəzetinin redaksiyasında xüsusi müxbir, ədəbi işçi kimi çalışmış, sonra 2 il İranda tərcüməsi işləmişdir. Yenidən Bakıda Ədəbiyyat və İncəsənət qəzetində redaksiyasında ədəbi işçi kimi fəaliyyət göstərmişdir. Sonra Ulduz Jurnalı redaksiyasında nəşr şöbəsinin müdiri işləmişdir. Bədii yaradıcılığa 1962-ci ildə Dövr mətbuatda çap etdirdiyi şeir, hekayə və publisist yazılar ilə başlamışdır. Həmin vaxtdan mərkəzi və Respublika mətbuatı səhifələrində müntəzəm çıxış edir. Əsərləri keçmiş SSR xalqlarının dillərində və bir sıra xarici dilləri tərcümə olunmuşdur. Qızıl Peşt piyesi Azərbaycan Akademik Dram Teatrında, Qız piyesi Lənkəranda, Qapıların o üzündə qalan Dünya piyesi Füzulidə Dövlət Dram Teatrlarında tamaşaya qoyulmuşdur. 2002-ci ildə Nekrolog romanı Azərbaycan Yazıçılar Birliyinin Yusuf Səmədoğlu adına ilin ən yaxşı romanı mükafatına layiq görülmüşdür.